Siz xəbərlərə 100% təbii Doğmaçay, Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Ermənlər şou yaratmaqdan ötürü ölürlər. Büyük Ermənistan nağılını o qədər uydurdular. Kür yarıb Xəzirə varacaqlarından o qədər uydurdular ki, axırda özləri də sərsəmlənmələrinə inanmağa başladılar. Yalnız indi-indi gözlərini açıb ətrafa baxırlar və zəvzəyirlər ki, Azərbaycan ordusu qafan, gorus, mehri və isti suya yuxarıdan aşağı baxır. Qoymayın, bizi qıracaqlar. Qondarma soyqıdım nağlı da eləcə. Türkiyənin 1.5 milyon ermənini qırdığı barədə bir əsirdə beynlərini zəhərləyirlər. Bu hayküy bəzi mərkəzlərin əlində Ankarayə təziq üçün vasitəyə çevrilir. Amma vicdanları olsaydı ermənləri Paris, Vaşinqton arxivlərinə dəvət eləyər, heç bir soyqıdımın olmadığını anladardılar. Bu da BMT-nin Ermənistan nümayəndəliyinin nümayəndələri Göyçay məhaləndəki Martuni şəhərinin doğum evinə baş çəkir və burada planetin 8 milyardıncı uşağının doğulmasını simvolik olaraq qeyd eləyirlər. Düz deyə etiraf eləyirlər ki, bu simvolik bir tədbirdir. Ola bilsin doğulan erməni şəxs 8 milyardıncı deyil, amma yenə də şou yaradırlar. BMT-nin adını da qatırlar bu şouya. Hansı ki, Bakıdakı BMT təmsilçisi Şuşada keçirilən tədbirə qatılanda Ermənistan hakimiyyəti qurumun İravandakı nümayəndəsini çağıryb ona xəbərdarlıq eləyəcək qədər həyansızlıq nümayiş etdirmişdi. Qonşu ölkələrin torpaqlarını 30 il işğalda saxlayan BMT Təhlükəsiz Şurasının 4 qətnaməsini ayaq altına tobazlayan ölkələri də bunu Amma cavab reaksiyası oldumu? Yox. Hələ Erməni sırtıqlığına şərikliy edirlər. Elə beynəlxalq birliklərin bu kimi davranışlarına görədir ki, Nikol Paşinyan Azərbaycana iftira axır. Qarabağdakı ermənləri qırmaq istəyirlər iddiası ilə çıxış eləyir. İllər boyu dağlı Qarabağ ermənlərinin təhrikəsizliyini bəhanə edib, təhlükəsiz zolağı kimi 7 rayonu azad etmədilər. İndi də eyni bəhanə uydurub təzə zolaq çəkmək istəyirlər. Bir beynəlxalq təşkilat ağzından vurmur ki, desin Azərbaycan ermənləri qırsa idi, Gəncə, Tərtər, -tər, Bərdə bombalananda Ermənistandakı yaşayış məntəqələrinə, Xancəndi Xoca vənd Ağdərədəki ermənlərin təpəsinə mərmələr yağdırardı, nəslinizi kəsərdi. Biri demir ki, ermənləri genosid eləmək istəyən ölkə paytaxtında azı 30 min ermənin in yaşamasına imkan verməzdi. Deməzlər, çünki onlara qarışıqlıq salmaq lazımdı. Burunlarını yenidən Qarabağ'a soxmaqdan ötrü. Deyincə Qərbdəki erməni hava adallarına mı Yox, 2 gün əvvəl Qarabağda bir ermənninin traktorunun şüşəsi çatlıyıb. Sonradan məlum olub ki, Xankəndindəki aksiyada fəallıq göstərmədiyi üçün ermənilər onun dərsinə veriblər. Amma sebratchılar xəbər yayıb ki, bəs şüşən Azərbaycan əskərinin gülləsi deşib. Bu avonturaya qoşulan Rusiyanın bölgədəki missiyası da öz bültenində Azərbaycanı günahlandırıb. Həyətsizlik bu qədər. Amma gecə saat 4-də Erməni terrorçuları Xocavənd istiqamətindən Azərbaycan həbsçilərini artıq tutusa da, Rusiya Müdafiə Nazirliyinin hesabatında görmədik bunu. Bəlkə o vaxt general Volkov və 1960 hərbi siyatıbmış, cülləzəsə oyanmayıb. Yaxşı deyək ki, Noyabrın 13-ü axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Üsüç yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərdən Kəlbəcər rayonu arasında yerləşən Azərbaycan ordusunun mövqelərinə atıcı silahlardan adi şat tutması eşitməyiblər, uzaq olublar. Amma bununla bir gün sonrakı insident qulağının dibində baş verib Rus komandanlığının. Bu missiyona görə yaradılıb ki, ermənilərin reinteqrasiyasına köməkçi olsunlar, qanunsuz silah-sursat gəzdirən olmasın. Ən birincisi 10 noyabr 2020-ci il sənədi imzalanandan sonra sülh məramlı missiyanın gəlişi ilə Erməni terrorçular radd edilməli idi. Əgər Erməni terrorçular Rus hərbiçilərin arxasından Azərbaycan əskərinə atış açacaqlarsa, bunun bədəli ağır olacaq. Dövlət başçımız elə bu günlərdən növbəti xəbərdarlığını da elədi və sülh məramlıların 2025-ci ilədək ömrünün olduğunu xatırlatdı. Məntiqilə missiya münasibətlərin normallaşması üçün tələsməlidir, yəgündə sülhə nail olduq demək üçün, amma biz əksini görürük daha çox qalmaq üçün gərginliyi tətkimləmək istəyirlər. Qarabağdakı min tik şousunun ardınca indi də buradakı erməni əhalinin sayının şirədlənməsi prosesi gedir. İddialarə ki, burada 40 min uşaq var. 40 mini nə vaxt doğul-törlədilər bunlar? Yoğurt sülməramların burada rolu oldumu? Suallar çoxdur. Seçki məcəlləsinə dəyişiklik və əlavələrin edilməsi təşəbbüsündən dəm vururlar. Nə vaxtsa Qarabağda yaşamış, lakin oranı tərk eləmiş ermənilər də səs vermədə iştirak edə biləcəklər. İştaha baxın, anlamırlar ki, dırnaq arası parlamentin Xankəndindən Şuşaya köçürülməsi təşəbbüslərinə görə başlarına odələndə, yenə də eyni havaya girirlər. Rusiya bütün bu sərsəmləmələrə göz yumur, həmdə stimul verir. Hüssəliy Rusiya sülh məramlarının müşayiəti ilə erməni zəvvarlar Xocabənddəki Amaras monastırını ziyaret edirillər. Bu yandan da Erməni futbolçu Henrik Mixtaryan özünü Roma babasına yetirib, futbol maçıqazını hədiyyə edib. Yəqin özəl xahişi də olub. Vaxtilə Qarabağda uşaq futbol məktəbi açmaq istəyirdi. Hələ Şuşada özünə villada tikdirmişdi. Yimədi getdi. Rusiyanın janişini Ruben Vardanyansa Beynəlxalq Qırmızı Xaç Komitəsinin missiyasına qəbul eləyib. Qondarma qurumun dövlət naziri kimi özüdə Beynəlxalq təşkilatın missiyası hansı haqqla bu separatçı quldurlarla görüşür? Özü də arxa fonda separatçı terrorçu rejiminə məxsus əskik parçası. Hesab eləyirik ki, bunun da hesabatı verilməli, izah olmalıdır. Missiyanın rəhbəri Nikolya Filiyeri aydınlıq gətirməli bu özbaşınalığa. Laçın yolunu ona görə çəkmədi ki, ərazimizdə səmpiyo oyun oynasınlar. Sonra günlərdə Ermənistanın baş naziri Nikol Paşinyan İravanda Rusiya Xarici İşlər Nazirliyinin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması üzrə xüsusi nümayəndəsi İgor Xovayevlə görüşüb. Diqqət çəkən məqam odur ki, Erməni rəsmi mənbərlərinin Xovayevi həm də adətən üzdən iraq Minsk qrupunun həmsədir kimi təqdim etməsi idi. Halbuki et Rusiyya Xarici İşlər Nazirliyinin özü 2 ildir bu ifadədən istifadə etmir. Bu vək Ermənistanın hələ də bəlkə də qaytardılar xulyası ilə yaşamağa davam etdiyinin, demək ki, ədalətli və daimi cürtdən mürə olmadığının növbəti sübutudur. Təzadıvı deyil ki, Paşinyan Xovayevlə görüşdə də Rusiyanın sülh variantını dəstəklədiyini deyir. Niyə? Bu yerdə xatırladaq ki, 2 ay öncə Rusiyanın Komersant qəzeti özünün etibarlı mənbələrinə istinadla yazmışdı ki, Xovayev ötən yay bölgədə səfər edərkən Bakı və İravana Rusiyanın hazırladığı sülh sazışı variantını təqdim eləyib. Həmin sənədin 15-ci bəndində Qarabağdakı bir ovuc Erməniyə gələcəkdə status verilməsi nəzərdə tutulurdu. Təbii ki, Bakı onu radd edib İrvan bəyənib. Paşinyan məs onu nəzərdə tutur. Nəşrəmcinin yazmışdı ki, Bakının imtinasından sonra Maskva 15-ci bəndli sənəddən çıxarıb və təklif edib ki, status məsələsinin müqaviləyə əlavə ediləcək protokolda əksini tapsın. Sonrası bəlli deyil. Daha doğrusu, İqor Xovayevin regiona bu dəfəki səfərindən sonra yəqin ki, çox şey üzə çıxacaq. Bəs Kremlin gərzdənmi Bakı və İrəvan üçün yeni süzsad hazırlayır? Bir şey eşmə yox ki, Ukrayna bataqlığında ilişən Rusiyanın belə diplomatik hərəkətlənməsində əsas məram ən azından Azərbaycanla Ermənistan arasında vasitəçilik statusunu qoruyub saxlamaq, Qərbdən geri qalmamaq və əlinə dayım bölgənin nəbzində saxlamaqdır, nəhayət ki, iki xalqın barışıqına can atıb real yardımçı olmaqdır. Dəbəcə Paşın yanında həmişəki ambulasındadır və Ermənistan üçün sərfəli olmayan sülh müqaviləsini əngəlləməkdən ötürü qərb ilə Rusiya arasında oynamağa davam edir. İrəvan rəsmilərinin Azərbaycanla ədalətli sülhdə maraqlı olmadığını Ermənistan Təhlükəsiz Şurasının katibi Sorosçu kadrlardan olan Armen Qriqoriyanın son açıqlamaları da təsdiqləyir. Yenə köhnə bayatını oxuyan Qriqoriyan deyib ki, Dağlıq Qarabağ problemini həll etmədən heç olmasa Qarabağ probleminin necə həll olunacağına aydınlıq gətirmədən sülh müqaviləsinin imzalanması mümkün deyil üzdüdür. Onun sözünə görə hazırda Qarabağ məsələsini sülh müqaviləsi prosesindən necə ayırmaqla bağlı müzakirələr gedir. Beləcə Qriqoryan da öz şefi Paşinyan kimi sülh müqaviləsini artıq tarixə qovuşmuş konfliktin həllinə aparıb bağlayıb. Bu isə Bakı ilə söz sazişindən faktiki imtina və müharibə yolunu seçməkdir. Çünki Azərbaycan heç vaxt miqsum qorxusu verən köhnə erməni gündəminə yaxına buraxmayacaq. Sonuncu Sochi bəyanatı və Azərbaycan prezidentinin Sochi-də Putinə söylədiyi Qarabağ münaqişəsi 2 il öncə həll olunmuş dərib buna bir daha öz möhrünü basıb. Həlsən Ermənistan Təhlükəsiz Şurasının katibi onu da bildirib ki, zəmanətçilərin yaxud da zəmanətçi dövlətlərin kim olacağı hələbəli deyil. Görəsən hansı zəmanətçi ölkələrdən söhbət gedir. 30 il Erməni işğalına göz yuman, işğalı faktiki rəsmiləşdirməyə çalışan dövlətlərdən və beynəlxalq təşkilat adı altında gizlənən xristiyan klublarından. Fransa Senatı da Azərbaycana qarşı hər cəhətdən təxribat xarakterli qətnamə qəbul eləyib. Səs verən 296 senatordan yalnız birində əqli fəaliyyətini izlər olub. Nəticədə o sənədin əleyhinə səs verib. Qalan 295 senator Fransa hakimiyyətinə müraciət eləyərək nə çox nə də az Qarabağ separatçılarının qalıqlarını müstəqil dövlət kimi tanımaq, Azərbaycan yana qarşı sanksiyalar tətbiq etmək və Fransa da kifayət qədər çoxluq təşkil edən erməni elektoratının artıq 700 yaşlarına səbəb olan bir çox başqa heç də az təxribat xarakterli olmayan məqamları istəmək qərarına gəliblər. Lakin bir əm ma var. Qətnamə sadəcə bir bəyanamədir, kağızdır, fayldır. Çağırdılar, yaxşı. Bəs bu qətnamə əhəmiyyətli bir şeyə gətirib çıxaracaq mı? Bəli gətirib çıxaracaq, amma bu gün Parisdə fransız senatorların və onların erməni pələstincilərinin müzakirə etdiklərinə deyil, bu axmaq antizad Həzan sənədinin bəndlərinin heç biri həyata keçirilməyəcək. Amma fransızların nail olduqları şey Azərbaycanla münasibətlərin kəskin şəkildə pisləşməsidir. Bu alçaqlıq Bakıda unudulmayacaq. Yaxşı olar ki, fransızalı senatorlar düşünsünlər ki, yaxın gələcəkdə Bakı ilə hansı tərəfdaşlıqdan danışmaq mümkün olacaq. Eyni senatorların ağzından Cənubi Qafqazda sülhün bərqərar olmasından bu qədər narahat olduğu iddia edilən Fransa necə təhəffəsini verəcək? Azərbaycanda kimsə Fransanın bu səylərini səmimi qəbul edə biləcəkmi? Baş ümumiyyətlə belə bir vasitəçi Azərbaycanə niyə lazımdır? Nə müstəmləkə keçmişi olan, soyqunun və islamofobiya tarixi olan münaqişə tərəflərindən binə açıq dəstək verənlər vasitəçi qismində gühə adalətli şəkildə həll istəyirlər. Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması prosesində Fransa üçün yeri yoxdur. Onların ağlını itirmiş senator ilə buna səs verib. Xəbərləri 100% təbii, doğmaçay, Azərçay təqdim etdi.